İsrailin baş naziri Benyamin Netanyahu son günlər Hizbullah qruplaşmasının raketlərlə hədəfə aldığı və yanğınlar törətdiyi şimal sərhədlərində olub. O, hərbçilərlə görüşündə bildirib ki, şimalın təhlükəsizliyi üçün Livanın cənubunda hərbi əməliyyatlara start veriləcək. Dünən burada yanğınlar baş vermişdi. Şadam ki, bu problem aradan qaldırıldı. Livanda da yanğınlar baş verir. Kim düşünürsə ki, bizə zərər verə bilər və biz də boş oturacağıq, böyük səhv edir. Şimalda çox güclü bir əməliyyat üçün biz hazırıq. Bu və ya digər şəkildə şimalda təhlükəsizliyi bərpa edəcəyik. İsrail-Hizbullah arasındakı gərginlik 2006-cı ildən bəri ən pik həddə çatıb. Livan-İsrail sərhədinin hər iki tərəfində 10 minlərlə insan evlərini tərk etmək məcburiyyətində qalıb. Qəzadakı əməliyyatlara gəlincə, İsrail ordusu anklavın mərkəzində Əl-Bureyç və Deir Əl-Balah qaçqın düşərgələrində yeni məqsəd yönlü antiterror əməliyyatı aparır. Bu barədə Müdafiə Qüvvələrinin mətbuat xidməti məlumat yayıb. Qeyd olunur ki, əməliyyatlar həmin ərazidə terrorçuların və onlara məxsus infrastrukturun olduğuna dair kəşfiyyat məlumatlarına əsasən həyata keçirilir. Reydlər Həmas silahlılarının obyektlərinə, o cümlədən silah-susat anbarları və yerüstü strukturlara silsilə hava zərbələri ilə başlayıb. Hava hücumu nəticəsində bir neçə Həmas üzvü öldürülüb. İsrail ordusu Qəzanın cənubunda, Rəfahda da əməliyyatları davam etdirir. Bu ərazidə də xeyli sayda silah-susat aşkar olunub, silahlılar zərərsizləşdirilib. Bu arada İsrailin Milli Təhlükəsizlik Naziri İtamar Ben-Gvir rəhbərlik etdiyi Yahudi Gücü Partiyasının koalisiya hökumətinə dəstəyi dayandıracağını açıqlayıb. Hökuməti devirməklə hədələyən siyasətçi, baş nazir Benyamin Netanyahu'nun Həmasla atəşkəs sazişinin detallarını gizlədiyini irəli sürüb. O, təfərrüatı açılamadıqca Yahudi gücü koalisiyanın fəaliyyətinə mane olacaq deyə Ben-Gvir xəbərdarlıq edib. Bundan əvvəllər də Netanyahu'nun Həmasla müharibədə yürütdüyü siyasəti tənqid edən sağçı nazir tərəflər arasında gözlənilən potensial atəşkəs razılaşmasını qəbul etməyəcəklərini vurğulayıb. O, həmçinin ölkəsini Livandakı Hizbullaha qarşı müharibəyə başlamağa çağırıb.